Salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var, efirdədir. Studiyada Murad İbrahimoğludur. Bakı Ağır Cinayətlər Məhkəməsində 4 yaşlı uşağı öldürməkdə təqsirləndirilən Mehman Mansurovun məhkəmə prosesi yekunlaşıb. O, 11 il azadlıqdan məhrum edilib. Proses sədrliyə edən hakimin cinayət işini elan və tərəflərə hüquq və vəzifələrini izah etməsi ilə başlayıb. Daha sonra dövlət ittihamçısı ittiham haqqını elan edib. İttihama görə 2022-ci il yanvarın 21-dən 22-sinə keçən gecə Xəzər rayonu ərazisində müvəqqəti saxlanılması üçün verilən qonşusunun evində 4 yaşlı Məryəm Hüseynova qətlə yetirilib. Aparılmış istintaqla müəyyən edilib ki, zərər çəkmişin qonşusu 33 yaşlı Mehman Mansurov tərəfindən döyülərək öldürülüb, daha sonra quyuya atılıb. Bundan sonra meyit aşkarlanmasın deyə üzərinə qum və mişardaşlar töküb. Məhkəmədə verilən ifadələrlə müəyyən edilib ki, o tez-tez uşağı döyürmüş. Mehman Mansurov ittihamı qəbul etməyib. Təqsirləndirilən bildirib ki, hadisə günü o gecə saat 12 radələrində evə gələndə Məryəm özündə olmayıb. Məryəm ağırlıydı. Ağlamdır. Məryəmin ağlamağı xalı var idi. Siz məhkəmə icrasını eşitdinizdə Vüsal'la Allah edib bildirdilər ki, onlar Məryəmin ağlamaq səsinə oyadı. Hey, anasının səsinə. Anasının hansı səsinə? Ağlamaq qışqırmasın. Mehman Mansurov uşağın xəyali Ağamaliyeva tərəfindən tez-tez döyüldüyünü və növbəti dəfə döyülərkən beyninə qansızlığını və bu səbəbdən də öldüyünü deyib. Bundan sonra isə xəyalənin uşaqları ilə birlikdə meyiti quyuya atdığını bildirib. Harada sənə məlumdur ki, Məryəmin meyitin quyuya xəyalə atır? Özü dedi. Özü dedi ki, özü atır, yoxsa uşaqlarla birlikdə atır? Kesirilən məhkəmə prosesində şahid ifadələri, ekspertiza rəyləri və digər sübutlar araşdırılıb. Prosesdə çıxış edən dövlət ittihamçısı Mehman Mansurova 11 il azadlıqdan məhrum edilməsi cəzasının verilməsini istəyib. Təqsirləndirilən şəxsin vəkili müdafiə nitqi ilə çıxış edib. Bu hadisəni bu törətməli Allah, hadisəni necə baş verdi, barədə məlumat almaq üçün sərbəst ifadəsini dinləyən sonra biz onun sorularımızı verəcəyik, lazım gələcək. Mehman Mansurov son ifadəsində özünü təqsirli bilməyib, qatilin başqa şəxsi olduğunu bildirib, məhkəmə prosesinin sonunda hökm oxunub. Hökmə əsasən, Mehman Mansurov 4 yaşlı Məryəm Hüseynovanı öldürməkdə təqsirli bilinərək 11 il azadlıqdan məhrum edilib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Şağan Olimpiya İdman Kompleksində gənc cüdoçu Turan Rüstəmovu qətli yetirməkdə təqsirləndirilən Ruslan Səfixanovun məhkəmə prosesi keçirilib. Hakim Rasim Sadıqovun sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Məlum olub ki, təqsirləndirilən şəxs hadisəni törədən zaman İdman Akademiyasında təhsil alırmış. Qeyd edək ki, ötən ilin noyabrında Sumqayıt şəhər sakini, 21 yaşlı Ruslan Səfixanovun şəxsi münasibətlər zəminində aralarında yaranan mübahisə zamanı Yevlax rayon sakini, 16 yaşlı Turan Rüstəmovu bıçaqla xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Ruslan Səfixanova qarşı Cinayət Məcəlləsinin qəsdən adam öldürmə, xuliqanlıq niyyəti ilə adam öldürmə maddəsi ilə ittiham elan olunub. Məhkəmə baxışı aprelin 25-nə təyin edilib. Yasamal rayonu Moskva prospektində 19 mərtəbəli binanın 20-ci mərtəbəsində hostel tikilməsi barədə reportaj təqdim etmişdik. Sakinlər obyektin tikilməsi ilə binanın şaxtalarının tamamilə bağlandığını və havalandırma sisteminin pozulduğunu deyirdilər. Çəkilişimizdən sonra Fövqəladə Hallar Nazirliyi və Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin əməkdaşları əraziyə baxış keçirib və akt tərtib olunub. Əlavə tikili yaxın müddətdə söküləcək. Nəsimi rayonunda yerləşən çox mərtəbəli binada partlayış olub. Partlayış dalğasının zərbəsindən otağın pəncərə çərçivəsi yerindən çıxıb, şüşələr qırılıb. Hadisə nəticəsində mənzildə olan bir nəfər xəsarətlərlə xəstəxanaya yerləşdirilib. İlkin ehtimala görə partlayış məişət qazının sızmasından baş verib. Bakıda hərəkətin sıxı olduğu daha bir ərazidə yol hərəkəti qaydalarını pozaraq avtomobili arxa-arxaya sürən şəxsin görüntüləri yayılıb. Görüntülər Bakı-Sumqayıt yolunu 20 yanvar dairəsi ilə birləşdirən tuneldə çəkilib. Avtomobilin sürücüsü qəza işıqlarını yandıraraq maşını arxa-arxaya idarə edib. Taksi kimi istifadə edilən maşında sərnişinlərin olması da diqqət çəkib. Bakı Şəhər Dövlət Yol Polis İdarəsindən bildirilib ki, hadisə araşdırılır və fakta uyğun tədbirlər görüləcək. Gülürüm.
Dövlət yol polisi yolun hərəkət hissəsində dayanan avtomobil sürücülərinə müraciət edib. Diqqətə çatdırılıb ki, yaşayış məntəqələrindən kənarda nəqliyyat vasitələrinin təhlükəsizlik qaydalarına əməl etmədən yolun hərəkət hissəsində dayandırılması ağırlıq dərəcəsi yüksək olan yol qəzalarının baş verməsinə əhəmiyyətli dərəcədə təsir göstərir. Hava və ya yol şəraitinin, nəqliyyatın hərəkət şiddətinin, məhdudiyyətli görünmənin, sukanın işıqlı yaxud qaranlıq olmasının fərqinə varmadan avtomobilini yolun hərəkət hissəsində dayandıran sürücünün özünün və onun səhlənkarlığı nəticəsində yolun hərəkət hissəsində avtomobildən düşməyə məcbur olan sərnişinlərin hansı təhlükə ilə üz-üzə qalmasını təsəvvür etmək isə yəqin ki, çətin deyil. Baş Dövlət Yol Polis İdarəsi bir daha sürücülərə müraciət edərək onları nəqliyyat vasitələrinin yolun hərəkət hissəsində dayanması və durması hallarında qanunla tələb olunan qaydalara əməl etməyə, özlərinin və başqalarının həyat və sağlamlığına etinasız yanaşmamağa çağırır. 2022-ci ildə Bakı Nəqliyyat Agentliyinin müvafiq qurumlarla əməkdaşlıq çərçivəsində 49 küçə və prospektdə avtobus zolaqlarının çəkilməsi ilə bağlı təklif irəli sürülmüşdü. Bugünə kimi sözü gedən zolaqlardan 17-si artıq çəkilib. Növbəti mərhələdə isə... Xüsusilə sıxlıqların müşahidə olunduğu Tiblis prospekti, Zivər Bəhəməd Bəyov küçəsi... Zərifə Əliyeva prospekti, 28 May küçəsi və digər bu kimi küçə prospektlər, yəni Bakı-Sumqayıt küçəsi bizim təkliflərin arasında yer alır ki, bu küçələrdə yəni avtobus zolağının effektiv olması əsas şərtlərindən biri davamlılıqdır, kompleksliyidir. Və bu küçələrdə də avtobus zolağının çəkilməsi o davamlılığın, o kompleksliyin əldə olunmasına şərait yaradacaq. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 18 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Murad. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.